Salam əziz tamaşaçılar, sizi bugün efirimdə görməyə çox şadam və sizə bugünlərim ən aktual mövzulardan birini danışmaq istəyirəm. Bu aktual mövzumuz diyetlərin kim tərəfindən və necə şəkildə tutulması haqda olacaq və bu mövzunu izah eləmək üçün bizim iki gözəl xanım qonağımız var. Qonaqlarımızdan biri həkim endokrinoloq Səbinə xanım Cəfərovadır və həkim diyetoloq Reyhan xanım Cabbarlıdır. Xoş gördük sizi, bugün verilişdə görməyimə çox şadam. Verişimizə girişi özüm etmək istəyirəm, sadəcə olaraq bir izahat kimi. Sadəcə olaraq demək istəyirəm ki, bu saat dünyada ən aktual problemlərdən biri artıq çəkilir və tutulan diyetlərdən biri, yəni pəhrizlərdən biri sırf bu çəkinin aşağı salınması üçün olan cəhdlərdir. Biz qastroenteroloq olaraq xəstəyə diyetalar, pəhrizlərə məcbur edirikmi ki, mütləq onları tutmaq lazımdır? Əlbəttə edirik. Çünki artıq çəki aktual olaraq bugünkü bizim ən böyük problemimizdir və bir çox qastroenteroloji problemləri xəstəliklərin şikayətlərinin artmasına və hətta yaranmasına səbəb olur. Bunlardan biri də mən sadəcə olaraq misal kimi çəkə bilərəm ki, məsələn, yağlı qaraciyər xəstəliyidir. Digəri, məsələn, refluks xəstəliyidir, yəni mədə möhtəviyyatının qıda borcuna atılması, qəbizliyi və s. kimi həm xəstəliyin yaranmasında, həm də həmin simptomların və ya xəstəliyin ayrıca simptomlarının artmasında ciddi fəsad verən artıq çəki bizə ciddi xəstə ilə işləməkdə problem yaradır. Biz bu zaman nə edirik? Qastroenteroloq kimi sözsüz ki, artıq çəkinin səbəblərinin ən yüksək pikdə olduğu endokrinoloqa müraciət edirik. Çünki endokrinoloji xəstəliklərin çoxunun artıq çəki yaranmasına səbəb olur. Ona görə də mən Səbinə xanımı və həmçinin bizim bərabər işlədiyimiz diyetoloq Reyhan xanımı bugün verilişə çağırmışam ki, onlar xəstələrə, ümumiyyətlə sağlam insanlara da izah etsinlər ki, nəyi necə eləsək düzgün olar. Səbinə xanım, ilk sualım sizədir. Hansı endokrinoloji xəstəliklərdə biz artıq çəki gördük? Yəni, siz onu belə izah eləsəz, mən çox şad olaram. Mən tamaşaçılarımızı salamlayıram. Əslində, mövzu olaraq çox gözəl mövzu seçmişsiniz. Günümüzün ən aktual problemlərindən biri artıq çəkidir. Artıq çəkinin altında bir çox endokrin xəstəliklər yatır. Bu xəstəliklərdən hipotireoz dediyimiz tiroid vəzinin yetməməzlikləri, böyrək üstü vəzin hormonlarının artıq ifraz olunması, Cushing dediyimiz xəstəliklər, insulin dirənci, yəni bu insulin dirənci bədənimizin verdiyi insulinin toxmalar tərəfindən tanınmaması, metabolizmin pozulması və artıq çəkilərin yaranması, D vitamini... Çox özür istəyirəm, yəni sözünüzü kəsirəm. Bu insulin dirənci dediyimiz xəstələrin bu prediabetdir yəqin ki. İnsulin dirənci əlbəttə sonradan gələcəyin diabeti deməkdir. Yəni xəstələrin el arasında dediyi şəkərə meylliyəm sözü. Tam da deyə bilməzdik ki, hələ ki tam yəni şəkərə meylliyəm. Ancaq zamanla insulin dirənci sonradan artıq diabetin başlanması üçün bir risk faktorudur. Eyni zamanda hipogonadizm dediyimiz, yəni hormonların ifrazında, cinsi hormonların ifrazında yaranan patologiyalarda yetməməzliklərin fonunda, D vitamini defisitində bu kimi xəstəliklərdə artıq çəki problemləri yaranır. Əlbəttə, insanlar bəzən artıq çəkisi olanda, yəni bunun da müxtəlif səbəbləri var. Bəzən heç endokrin xəstəliklər olmayıb, alimentar mənşəli, qidalanmada olunan yanlışlıqlar fonunda da artıq çəki problemləri yarana bilər. Ancaq bir artıq çəki problemi varsa, ilk olaraq xəstə müraciət eləməlidir endokrinoloqa. Endokrinoloq altda yatan bir endokrin patologiya varmı, yoxmu bunu araşdırmalıdır. Və əgər xəstədə biz araşdırırıqsa, hər hansı endokrin bir patologiya varsa, o zaman o patologiya aradan qalxandan sonra metabolizm artıq sürət almağa başlayır və tədricən xəstə çəki verib normaya dönməyə başlayır. Müsbət dinamikada nəticə əldə edir. Ancaq xəstəni araşdıranda bəzən heç bir endokrin patologiya olmadan alimentar mənşəli artıq çəki problemi olur ki, o zaman biz xəstələri yəni diyetoloqa yönəldirik. Və bəzən insanlar söyləyirlər ki, doktor, mən çox qida qəbul eləmirəm, ancaq çəki alıram. Bəzən yedikləri qidalarda, yəni gözdən qaçırdıqları nüanslar da olur. Çünki artıq çəki almaq səbəbləri nədir? Biz alacağımız kilo kalorini, əgər parçalamarıqsa, bu bizdə artıq çəki olaraq bədənimizə toplanmağa başlayar. Əgər aldığımız kilo kalorini parçalayarıqsa və ondan da artıq parçalayarıqsa və o zaman bizdə çəkimizin azalmasını görərik. Yox, əgər aldığımız kilo kalorinlə parçaladığımız eyni olarsa, o zaman eyni çəkimizi saxlamış olarıq. Ancaq yenə də dediyim kimi, altda yatan endokrin xəstələrdə bu dəqiqə bunların aktivləşməsində, bu çəkilərin almasına səbəb olur. Və günü gündən də ən çox artan xəstələrimizdən biri də insulin dirəncidir. İnsulin dirənci adətən biz genetik olaraq görürük, nəslində diabet olanlarda görürük və bunlar nəsil, yəni genetik olaraq bizə ötürülürlər.
Və belə bir xəstələrdə kəkə almanın da bəlli bir şikayətlər olur. Xəstələr deyir ki, doktor, çox qida qəbul etmədiyim halda kəkə alıram, kəkinin ən çox qarın bölgəsində toplanmasını görürük. Daha yanaşı olaraq akantosis nigricans dediyimiz boyun nahiyəsində qara pigment tündlüklər, qol altında tündlüklər yaranır. Qadınlarda aybaşı disfunksiyalarına qədər formalaşma, yanaşı olaraq yəni aybaşı disfunksiyalarına qədər amenoreyaya qədər gətirib çıxarda bilir. Yəni bu zaman biz yenə dediyim kimi bunları araşdırırıq. Eyni zamanda dislipidemiyaların özünün, xolesterin mübadilə pozğunluqlarının özü də bizdə artıq çəki yaranmasına yəni, səbəb olan faktorlardan biridir. Bəli, artıq yağ dəyərlərinin artmasının özü də bizdə artıq çəkinin yaranmasına səbəb olur. Belə bir sual verim. Endokrinoloji xəstəliklər sırf gastroenteroloji şikayətlərlə sizə gələ bilərmi? Yəni, bizə gəlir, məsəl üçün, şəkərli diabetli xəstələr gələ bilər bizə. Heç özünün də xəbəri yoxdur ki, diabet xəstəsidir, ikinci tip diabet xəstəsidir. Amma xəstə bizə gəlir ki, böyük bayra ishalla gedirəm, yəni duru gedirəm, məsəl üçün, köpüm yaranır, yeməkdən sonra mədə nahiyəsində ağırıq, şişkinlik olur. Biz baxırıq ki, gastroenteroloji bir səbəb tapmırıq, sonunda tapdığımız ya sizin dediyiniz kimi insulin rezistentliyi olur, ya da ki, tip 2 artıq şəkərli diabet olur. Ya hansı xəstəliklərinizdə gastroenteroloji şikayətlər olur və bunlar hansı gastroenteroloji şikayətlərdir ki, xəstələr onu nəzərdə saxlasınlar ki, bu olsa mən bir endokrinoloqa da müraciət edeyim. Adətən sizlə bizim ortaq gəldiyimiz xəstələrdən biri daha çox reflüdür, reflü ezofagiti ki, bəzən bu xəstələr bu şikayətləri tiroidlə də əlaqələndirə bilirlər. Boğazda yaranan diskomfortlu ağrılarla daha çox müraciət edir və bildirirlər ki, doktor, eyni zamanda bizim xəstələr nevroloji xəstələrlə də yanaşı gedə bilir ki, xəstələr bizə şikayət edir ki, doktor, sanki boğazımda artıq nəsə hissiyyat var. Yəni udqunmaqda çətinlik çəkirəm. Daha çox bu sinirlə və reflünün fonunda yaranan bir şikayətlərdir ki, bu zaman Yəni, mədə müftəviyyəti qalxır və eyni zamanda ödem yaranır və xəstələr bunu bəzən tiroid xəstəliyi ilə qarışdırırlar. Yəni, tiroida bağlayırlar. Həzimsizlikdən nə deyə bilərsiniz? Həzimsizlikdən əlbəttə tiroid xəstələrdir. Hipotiroidlarda tiroid vəzinin yetməməzliyində bu zaman xəstələrdə qəbizlik yaranır. Qəbizlik, köp, diskomfortluq yaranır. Hipertiroidlarda isə, yəni tiroid vəzinin normadan artıq fəaliyyət göstərməsində isə əksinə xəstələr daha çox ishaldan şikayət edirlər. Eyni zamanda D vitamini yetməməzliyi. D vitamini yetməməzliyi özü də bizdə mədə bağırsaq diskomfortluqlarının yaranmasına səbəb olar. Sizlə bizim yanaşı olan xəstəliklərdə, məsələn, xəstələrdə D vitamini defisitində bəzən sizin xəstəlikləriniz çölyak xəstəliyidir, kron xəstəliyidir. Bunlar D vitamininin əmilməsinə də təsir eləyə bilər. Bəli, bağırsaqlarda olan xəstəliklər. Eyni zamanda hipotiroidlarda bəzən, hipotiroidlarda bizim xəstəliklərimizə biz dərman veririk və dərmanı istədiyimiz kifayət qədər dozasını ala bilmədiyimiz halda o zaman onu mütləq araşdırmalıyıq. Sizin altda yatan xəstəliklərinizi, atrofik qastritlərinizi, çölyakınızı. Bəs diabetdə nə deyərsiniz? Məsəl üçün, bizə çox tez-tez gəlir illərin diabeti, gəlir ki, mən qəbiz deyəm necə. Biraz bunlardan... Diabetlərdə nə zaman? Əgər xəstənin kontrolsuz bir diabeti olarsa, diabetin bir ağırlaşması olaraq xəstənin diabetik neyropatiyaları yaranır, sinir pozğunluqları yaranır. O da mədə bağırsaqlarda evakuasiyaların pozulmasına səbəb olur. Xəstələrdə bəzən biz diabetin ağırlaşması ilə xəstələr ani hipoqlikemiyaları, şəkərin düşməsinə və ani hiperqlikemiyaları görə bilirik. Buna səbəb nədir? Xəstənin mədə bağırsağının evakuasiyası pozulur. Xəstə qida alır, insulin vurur, ancaq mədədən qidanın ötürülməsi bağırsağı gecikdiyi zamanı insulin təsir göstərir, xəstənin şəkərini salır. Xəstə hipoya girir. Daha sonradan həmin evakuasiya, mədənin bağırsağı ötürülməsi və ya qidanın əmilməsi artdığına görə bu zaman isə xəstədə şəkərin qalxmasını da görə bilirik. Bu, daha çox diabetin bir fəsadları olaraq görürük və eyni zamanda xəstələrin mədə bağırsağına yanaşı daha artıq diabetik neyropatiyalarda daha çox xəstələrin periferik nahiyələrdə, sinirlərdə diskomfortluq yaranmış olur. Belə xəstələrdə çox ağır bir vəziyyətlərdə bizim daha çox məsləhət gördüyümüz xəstənin insulin pompası olaraq hər saatına bəlli bir dozada insulin almasıdır ki, bu kimi bu cür şəkərlərin dalğavarı oynamasının qarşısını alması. Yəni, məsəl üçün bizdə də olur ki, illərin diabeti gəlir kəskin qəbizliyi ilə xəstə şikayət edir ki, mən 10 gün, 15 gün böyük bayra gedə bilmirəm müxtəlif imalələrdən, yəni
el arasında dediğimiz klizmalardan istifadə edilir. Yəni pompa istifadə olunarsa, yəni düzgün insulin saatlıq hesablanarsa bunu aradan qaldırmaq olurmu yoxsa hər xəstədə bu effekti görmürük? Baxın, artıq sinirlər xizədələndiyinə görə bağırsaqlarda qəbizliyin yarama səbəblərindən biri də motorikasının pozulmasıdır. Artıq bağırsaq motorikasının zəifləmiş formasını zəiflətmiş olur. Necə biz bildiyimiz kimi sinirlər məhv olursa bərpa olunması mümkün deyil. Sadəcə onu bəlli bir yerdə dayandıra bilər və daha da ağırlaşmalarının qarşısını ala bilər. Onun üçün də biz xəstələrə mütləq olaraq, ilk olaraq bildiririk ki, yəni hər kəsə insulin dirəncidir, prediabeti həmin dövrlərini tapmaq hər kəsə qismət olmur. Olursa da belə bunun dəyərini bilmək lazımdır, buna ciddi yanaşmaq lazımdır. Bəzən bizim insanlar heç də doğru olaraq qidalanmır. Yəni, həyatlarını daha çox qida üzərində qururlar və deyirlər ki, bundan bir şey olmaz. Sabahdan diyetə saxlayaram, sabahdan yeməyimə diqqət edirəm. Ancaq düşünmür ki, artıq bu diabetin ona verəcəyi xırda bir fəsadlar sonradan bərpa olunmayacaq. Biz bunu geri qaytara bilməyəcəyik. Hətta müalicə alsa belə, diyet tuta bilə. Müalicə alsa da belə, artıq bu fəsadlarla yaşamaq məcburiyyətində qalacaq. Xəstələrimiz daha çox nədən narahat olur? Bu mədə bağırsaq bunu daha çox düşünüb, çünki tibbi tərəfdən gəlir xəstənin tibbi anlayışı olsun ki, bu dərinlikləri anlaya bilsən. Daha çox xəstələr periferik nahiyələrdə, əllərdə, ayaqlarda keylikdən şikayət edirlər, soyuqluq hissindən şikayət edirlər. Deyirlər ki, doktor, əllərimi, ayaqlarımı hiss eləyə bilmirəm. Yəni, bu artıq diabetin bir fəsadıdır, sinirlər zədəlidir. Həmin nahiyənin sinirlərin qidalanması pozulduğuna görə, trofika pozulduğuna görə xəstənin həmin nahiyədə hissiyyat yoxdur. Hətta bizim xəstələrimiz var ki, yəni, ayaqlarında o qədər hissiyatsızlıq olduğuna görə, üşümə hissi yarandığına görə buna əlcək corab sindromu deyirik. Xəstə ayaqlarını isti bir peçə yaxınlaşdırır ki, ayaqlarını isitsin və onunla yaralar yaradır. Yəni, görün, dəridə yəni, yanığın yaranmasını belə xəstə hiss eləyə bilmir. Xəstə bizə deyir ki, məsəl üçün, mən böyük bayraq getmə hissini hiss eləmirəm. Eləmir, yəni, yox, çünki artıq sinir zədəlidir. Şişkinlik. Bəli. Belə bir şey soruşum bəs. Endokrinoloji xəstələrin hamısında köklü forması eynidir mi? Yəni, hamı eyni cür quruluşdadır mı? Eyni cür kökəlir mi? Yəni, bu qarın olsun, pi təbəqəsi, yəni qarın bağlayır mı insan? Kürəklərdə mi yaranır? Qol, ayaq, bu necə olur? Hamı da eynidir, yoxsa yox? Endokrin xəstələrdə pin toplanması müxtəlif formada ola bilər. Əslində, gəlin bir pin toplanmasının bir ümumi sizə bir anlayış kimi olar. Söyləyim ki, pi bizim bədənimizə müxtəlif formalarda toplana bilər. Əgər hələ endokrin xəstəliyi demədən. Bir alma tipli kökəlmə var, bir armud tipində. Alma tipində daha çox qarın və yuxarı nahiyələrdə pilənmə görə bilirik. Bunu daha çox kişilərdə görə bilirik. Qadınlarda isə daha çox qarın, çana, bud nahiyələrində görürük. Armud tipində bir kökəlmə görə bilirik. Və əslində, insanlar evdə də belə özünün artıq çəkilərini artıq çəkiyə malikdirmi, malik deyildir. Yəni, evdə belə özlərini araşdıra bilərlər. Ən sadə primitiv üsul bədən kütləsinin boyun kvadrat metrəsinə bölünməsi. Buna bədən kütlə indeksi deyirik. Bədən kütlə indeksimiz 18,5-dən 25-ə qədər bu normaldır. 25-30 arası biz deyirik balıq ətli, yəni köklü sayılmaz, biraz dolu kimi sayılar. 30-35 arasında deyirik birinci tip diabet, 35-40 arası birinci yəni dərəcəli piylənmə, 35-40 arası ikinci dərəcəli piylənmə, 40-ın üzəri artıq ciddi səviyyədə yəni piylənmə olaraq təsnifat veririk. Yəni, qaldı ki, endokrin xəstəliklərdə, məsələn, insulin dirəncində bizdə xəstələrdə daha çox qarın nahiyəsində pin toplanmasını görürük. Xəstələrdə yanaşı olaraq yemək saatları geçkəndə əllərdə bir əsmələr olur. Bu reaksiv hipoqlikemiyalarda insulinin artıq ifraz olunmasının fonunda yaranır ki, bu da insulin dirəncinin faktorlarından biridir. Və bəzən xəstələrimiz bir şikayət söyləyirlər ki, doktor, qida qəbul etdiyim halda belə şirniyyat yeməsəm sanki o toxluq effektimi əldə eləyə bilmirəm, o doyma effektini əldə eləyə bilmirəm. Bu da bizim insulin dirəncimizin bir simptomlarından biridir. Yəni, hələ xəstənin nə ağızda quruluq, susuzdur, yəni sırf diabetə məxsus olan heç bir simptomları yoxdur. Köklüyü də sadəcə olaraq qarın, qarın nahiyəsində. Bəli, daha çox qarın nahiyəsində görürük pilənməni, yemək saatı geçkəndə əldə əsmələr görürük və dediyim kimi sanki şirniyyata meyilli olurlar xəstələr. Yəni doyma effektini şirniyyatla əldə edirlər. Belə bir və eyni zamanda biyaq söylədiyim kimi bədən kütlə indeksi ilə öz çəki hesabını hesablayıb, artıq çəkisini görərsə və bu simptomları görərsə mütləq endokrinoloqa müraciət etməlidir. Kuşin xəstələrində harda biz daha çox çəki problemini görürük? Üz nahiyəsində, boynun arxasında pinto, üz daha çox yəni dairə formasına alınır. Aya bənzər. Aya bənzər sifət deyirik, yanaqlarda bir qızartılar yaranır. Boyun nahiyəsinin arxasında pi toplanır, buna bufalo deyirik. Yəni ki,
öküzlərin boyun arxasında necə pi toplanır. Bu falo, yəni bu oradan qaynaqlanan bir anlamdır. Qarın nahiyəsində pi toplanır və əllər, qollar və ayaqlar arıqlamağa başlayır. Xəstənin bu cür spesifik bir görüntüsü yaranmış olur. Və eyni zamanda qarın nahiyələrində çəhra striyalar yaranır. Yəni, bu da bizim kortizol ifrazının artıqlığı fonunda yaranan bir patologiyadır. Tək qarın bölgəsindən əlavə, çiyin nahiyəsində, bud nahiyəsində də həmin çəhra striyaları görə bilirik. Striyalar dediyiniz bu hamilə qadınların doğuşdan sonraki qarın çatları, qol çatları elə nə olur? Sadəcə tünd bənövşəyi rəngdə olur. Bəli, çatlar yaranır, ancaq tünd bənövşəyi rəngdə olur. Yəni, bunlar artıq kortizol ifrazının artıqlığının göstəricisidir. Hipogonadizmlərdə isə, yəni bu zaman, məsələn, cinsi hormonların yetməməzliyi fonunda yaranır. Kişilərdə daha çox qadın tipli bədən bir quruluşu alırlar, tüklərdə tökülmələr yaranır. Qadınlarda yanaşı olar hirsutizm yaranır, tüklənmələr yaranır. Köklüyünə yanaşır, eləmi? Köklüyünə yanaşır, bəli. Bu simptomlarla xəstə endokrinoloqa müraciət edir. Biz bunları araşdırırıq və altda yatacaq patologiyanı tapandan sonra müalicəni veririk və artıq bunlar zamanla kontrolu dönməyə başlayır. Bir şey soruşmaq istəyirəm, bu ən məşhur mövzulardan biridir. Hətta xəstələrimiz artıq özləri meyil göstərirlər, özləri apteklərdən vitamin D-ni alır, istədikləri kimi içir və s. Bu ən aktual mövzulardan da biri vitamin D-dir. Yəni, hal-hazırda tibbi məqalə saytlarını belə açsaz, hər bir xəstəliyin bir səbəbi və yaxud da ki, onun artması və s. də vitamin D-nin bir əskikliyi baş rollardan birini oynayır. Hı. Eyni şey mədə bağırsaq xəstəliklərinə aiddir, amma siz tərəfdən, mən bildiyim qədər normal müasir protokollarda da, bu köklük protokollarda vitamin D əskiliyinə böyük bir yer verilib. Əlbəttə, yəni, bu haqda nə deyə bilərsiniz? Əlbəttə, indiki dövrdə D vitamini əksikliyi çox ciddi bir patologiyadır. Düzdür, bəzən xəstələr bizə müraciət edirlər ki, doktor, keçmişdə heç dədə-babalarımız D vitamini nə idi bilmirdilər. Bəs niyə onlar D vitaminindən əziyyət çəkmirdilər? Əlbəttə, bu xəstələrin verə biləcəyi normal suallardan biridir. Bir şey də misal olaraq bildirə bilərik ki, keçmişdə bizim havamızın bu dərəcədə çirklənmə faktoru yox idi. Yəni, insanlar bəzən bildirir ki, doktor, mən həddindən artıq günəşdə oluram, dərim günəş alır, ancaq D vitamininin daim deficiti olur. D vitaminimiz, yəni bizim dəri rəngimizdən, havada nə qədər günəş almağımızdan, genetik faktorumuzdan yəni asılıdır və eyni zamanda havanın çirklilik dərəcəsi var. Havanın çirklilik dərəcəsi artdığına görə D vitamininin əmilimi də burada pozula bilir. Bu da maddələr mübadiləsini pozulduğu üçün köklüyə gətirirmi? Bəli, artıq çəki problemləri, eyni zamanda sümük patologiyaları, osteopeniya, osteoporoz kimi sümük qırıqlarını uşaqlarda reumatizm dediyimiz xəstələrə qədər gətirib çıxarda bilir. Və eyni zamanda bəzən insanlar düşünürlər ki, bütün günü dənizdəyəm, dərim günəş alır, dərim qaralır. Ancaq yanlış olaraq bilməyərək, məsələn, SPF kremlər, gün qorucu kremlər istifadə edirlər. Bu gün qorucu kremlər də bizim dərimizdən D vitamininin sorulmasının qarşısını alır. Yəni, SPF kremlərin 20 dərəcəsindən artığı bizim D vitaminimizin əmilməsinin tamamilə qarşısını alır. Və xəstələrə biz dönə-dönə izah edirik ki, çalışdıqca SPF kremin bədəni, yəni daha çox üz nahiyyəsini istifadə edə bilər. Bədən nahiyyəsini çalışdıqca istifadə eləməyə. Və ən azı D vitaminimizi bərpa eləməkdən ötürü günlük dozada heç olmasa gün ərzində daha çox səhər və ya günəşin çox qızmar istisi olmayan bir saatlarda. Çünki sonra daha çox qızmar istilərdə, bəlli bir saatlarda, məsələn 12-lərdən sonra günəşin dərimizə daha çox zərəri dəyir. Yəni o günəşi almaq məsləhətli deyil. Bəlli bir daha çox məsləhətdir səhər tezdəndən 7-dən 10-a qədər və saat 5-6-dan sonra çox isti olmayaraq, yəni o qızmar günəşin olmadığı bir saatlarda dərimizdən D vitamininin əmilməsi və heç bir zərəri olmadan günəş almağımız baş verir. Yəni o günəşin 12-5 saatində olan qızmar saatlarında əslində məsləhət görmürük ki, dəri xərçənglərinin yaranmasına səbəb olar. Və əlbəttə heç kəs kontrolsuz olaraq öz başına aptekdən D vitamini alıb qəbul eləməsi doğru deyil. D vitamininin müalicəsi müxtəlif cürdür. Əgər biz xəstələrdə D vitamininin deficiti varsa, bu zaman biz bunun müalicəsini tamam fərqli bir istiqamətdə gedirik. Yəni, mütləq həkimə getməlidir. Bəzən D vitamini normada olduğu halda
profilaktik dozalarımız var. Orada D vitaminin səviyyəsi bütün önəmlidir. Ona baxılaraq biz onu təyin edirik. Burada bir belə ümumiləşdirim deyim ki, yəni kök adam sizin saydığınız hər hansı bir şikayəti varsa tək başına arıqlamağı həm düzgün deyil, həm də çətin olardı. O zaman belə bir şey deyim, əlavəniz varsa deyin. Yəni, əlbəttə insanlar doğru dürüst olmayaraq bir diyet tutmağı, yəni bir çox xəstəliklərin belə yaranmasına səbəb olur. Element pozunluqlarını. O sualları Reyhan xanıma vermək istəyirəm. O zaman belə deyim, Reyhan xanım, diyet tutmaq nə deməkdir? Yəni, çəki vermək üçün diyet tutmaq nə deməkdir? Bir də bu hamının doğru bildikleri səhvlər var. Hamı onu düzgün eləyir. Hamı bir-birinə, hətta bəzən biz də bir-birimizə məsləhət görürük ki, bunu belə elə. Amma yəqin ki, o sizin bildiyiniz, bizim düzgün bilir, sizin səhv bildiklərinizdir. Yəni, bəlkə bunları başa salasınız ki, endokrinoloji xəstəlikləri olmayan insanlar bəsit olaraq, sadə olaraq o şəkildə arıqlama başlasınlar, görsünlər, effekt verirmi? Və yaxud endokrinoloji xəstəlikləri də varsa, sizlə bir yerdə işləyəndə o incəliklərə daha çox diqqətləsinlər. İlk öncə mən təşəkkür edirəm buraya dəvətiniz üçün. Diyet kəlməsi əslində bəzilərin çox qorxduğu bir kəlmədir. Çox heyif ki. Çünki düşünürəm ki, məni aç saxlayacaqlar. Eynən. Mən sevdiyim şeylərdən uzaq duracaq. Ancaq bunun kəlmə olaraq mənasına baxdığımızda diyet normal bir insanın həyat fəaliyyətini sağlam bir şəkildə davam elətdirə bilmək üçün aldığı qidalar toplusuna diyet deyilir. Ancaq günümüzdə siz demiş, çox yanlış diyet növləri var, çox yanlış diyetdə edilən səhvlər var. Bunlardan elə ən birincisi də, məsələn, birdən-birə şok diyetləri var. Yəni, bu deməkdir ki, çox aşağı dərəcəli kalorili diyetlərdir. Bir həftə özümüzü aç saxlayırıq, 5 dəqiqədən bir tərəziyə çıxırıq. Bəli, sizə deyim, bunlardan ən böyük səbəblərindən biri də nədir? İlk olaraq biz diyet deyil də, diyeti seçən insanın, diyet alacaq insanın yanlışları var. Çünki əgər siz diyet alacaqsınız da, işin uzmanını tapmalısınız, işin mütəxəssisi. Necə ki, biz bir xəstəliyimiz olduğunda, məsələn, şəkər xəstəliyiniz varsa, endokrinoloqa yönləndirilirsiniz də. Bir, ilk öncə yanaşdığınız mütəxəssisdirmi? Bu, həqiqətən peşədə elmi biliyi varmı? Yoxsa bir neçə qulaqdan dolma bilgilərlə sizə yaxınlaşır, bunu bilmək lazımdır. Ondan sonra bizə, məsələn, pasiyent yaxınlaşır, ilk olaraq onun həyat fəaliyyətini öyrənmək lazımdır. Çünki diyet hər kəsə özəldir, spesifikdir. Bir insanla digər insan arasında çox fərq var. Bu, onun həyat fəaliyyəti, cinsiyyəti, kilosu, boyu. Əlavə olaraq aldığı müalicələr. Bəli, hormonal, xronik xəstəlikləri, genetikası, bunların hamısı araşdırılmalıdır və ən əsası diyet zamanı pasiyentlərdən nəyi səbəb sevmədiyi, həyatını, necə desək, daha da qısıtlamaq deyil də, əskiltmək deyil, onu daha da yaxşılaşdırmaq yönündə. Bəlkə də, məsələn, bizdə pasiyentlər olur, deyir ki, həyatımı düzənə qoymaq istəyirəm. Daha çox belə serotonin deyək, xoşbəxtlik hormonumu istəyirəm, yüksəldim. Onda onlara yönəlik yaxınlaşmalar olur. Dediyiniz kimi, ilk olaraq da baxmaq lazımdır ki, onun günlük kalorisi nə qədər olmalıdır. Çünki bazal metabolizma sürətimiz deyə bir şey var. Siz istəsəz də istəməsəz də, nəfəs aldığımız sürəcə heç hərəkət etməsəz belə bədənimiz enerji yandırır. Amma deyək ki, sizə şok diyeti verilib. Bu da çox aşağı kalorili bir diyetdir. Təxmini onların kalorisi olur, 1200 kalori falan. Sözünüzü də kəsəm, yəni mən bir dəfə ona bənzər bir şeylər elədim və inanın ki, həmin həftəni mən çox qıcıq şəkildə hamıya agresiv cavab verən, yəni bir insana çevrilmişdim. Bütün gündə fikrim, zikrim ancaq yeməkdə idi, çünki ac qalırdım. Yəni, o həftə məni, həftə sonunda yəni məhv olmuş vəziyyətdə özümü tapdım və sonra dedim ki, yox, mən bu şəkildə diyet tutmaq istəmirəm. Əminəm ki, sonrasında bir patlama da olub, yeməklərə qarşı daha çox istəyir. O da oldu, mənim immunitetim düşdü, mən çox pis qrip keçirdim, yəni heç mənə pozitiv bir şey vermədi. Yəni, ola bilsin ki, həmin həftə ərzində bəlkə hansısa çəkinini itirdim, amma ondan sonra bu mənim üçün siz demişkən çox baha başa gəldi. Bəli, Səbnə xanım da dediyi kimi, bəzən bu şok diyetləri verilir və düşünürlər ki, heç nə olmaz, bir həftə əziyyət çəkərəm, ondan sonrasında isə o 4 kilonu məsələn verdim, mən ideal kilomda olacağım, bunu tutacağım, belə bir şey olmur. Siz bunu etdiyinizdə əslində qan şəkərinizin normal, əslində deyək ki, qan şəkərində heç bir problem yoxdur, genetik əslində faktor var imiş, amma xəbəriniz yoxdur. Bir müddət sonra siz baxacaqsınız ki, bəlkə də tip 2 diabet xəstəsi olmuşsunuz. Çünki qan şəkərimizin normal salqılaması, ifraz olunması, insulin dirənci yarana bilir bunlardan səbəblə.
Bunlardan başqa günümüz dietlərində çox fərqli dietlər var. Keto diet bilirsiniz, məşhur. Bu sal glutensiz, laktozsuz. Bir sual verim. Bu, mən bilirəm ki, Səbinə xanım da təsdiqləyəcək. Bu keto dieta daha çox diabetli xəstələrdə daha çox effekt verdiyini düşünür. Məsələn, biz dietoloqa glutensiz və ya laktozsuz diet üçün xəstəni göndəririk. Niyə? Çünki xüsusi xəstəliklər olur. Məsələn, gluten və laktoz allergiyası deyilən bir problem var, gastroenteroloji. Xəstəyə deyilir ki, bu maddələri yemə. Xəstəyə deyəndə ki, xəstə də bizə sual verir ki, bu maddələr nədə var? Şükür Allaha indi internetdə var, hamı açır, baxır, ekstra oxuyur, bilir ki, nədə, necədir. Amma müəyyən vaxtdan sonra xəstə artıq onu axtarmaqdan bezir və siz dediyiniz kimi həyatına bir rəngarəngli qatmaq istəyir. Çox fikirləşir, nəticədə heç nə tapmır. Ona görə də düşünür ki, bunu mənə kim kömək edə bilər? Biz hər zaman deyirik ki, o şəkildə mütləq dietoloqa müraciət edin, o sizin həmin bilmədiyinizi maarifləndirəcək. Amma bu, xəstə insanlar üçün verilmiş dietadır. Mən bilmək istəyirəm, bu və indi bir çox son zamanlar bəzi insanlarda eşitmişəm ki, tamamilə sağlam insandır, amma deyir ki, mən glutensiz qidalanıram, çünki bu, oxumuşam ki, sağlam həyatdır və s. Yəni, doğrudan da mı belədir? Yəni, biz də mi sağlam olurlar keto dietada oturaq, çünki heç karbohidrat almırıq, düşünürük ki, şəkərsiz həyat daha gözəldir, yoxsa heç mi gluten almayaq, bu bizi daha çox mu yaşadacaq, onkoloji xəstəliklərimizi mi azaldacaq? Yəni, nəticə verəcək mi? Yəni, hamımız mı bunu eləyək? Günümüzdə dünyada on minlərlə diyet var. Əslində, baxdığımızda bu diyetlər ona uyğun xəstəlikdə işlədildikdə çox həyat qurtaran diyetlərdir. Məsələn, keto diyet, ketojenik diyet olaraq da adlandırılır. Keto dieti biz ən çox epilepsi xəstələrində veririk, sinirsər xəstəliklərdə. Aha, bunu heç bilmirdim. Doğru. Bəli, epilepsi krizlərində, belə deyək, normal bir insan günlük deyək ki, heç yəni tələbələri falan nəzərə almıram. Sadəcə günlük danışıq qabiliyyətimizdə eləmək üçün. Beynimiz hər saat başı 6 qram karbohidrat tələb edir. Hə, amma keto dietada mən bildiyim günlük 20 qram karbohidratı keçməməlidir. O qalıb onların insafına sizə nə qədər verəcəksə. Biz epilepsi xəstələrində istəmirik ki, beyindəki sinirsər iletim əlaqələr çox yüksək olmasın. Çünki bildiyiniz kimi onlarda çox yüksək krizlər olur. Müalicə zamanı bu həyatın sonuna qədər keto dieta alır o xəstələr sadəcə oranları var, faizləri var. Məsələn, 3-1, yəni ki, hər 3 qram yağ aldığında 1 qram protein üstə gəl karbohidrat ala bilər. Bu 3-1 oranı bu dəqiqə sizdə, məsələn, dediyiniz kimi 20 qram siz alırsınız, deyək ki, karbohidrat. Amma ki, bu yanlışdır, bu çox yüksək epilepsi krizlərində dərmanla, fikirləşin, ağır dərmanlarla birlikdə verdiyimiz bir diyetdir. Ancaq ki, sonrasında 2 həftə biz də baxırıq, 3-1 faizində verdik. Xəstədə epilepsi krizləri bayağı bir azaldı, normal həyat fəaliyyətlərinə düzgün gedir, onda başlayırıq 2-1, ondan sonra 1-1 faizlərində azaltmağa. Bəli, dəyişmək. Bəs glutensizdə necə? Glutensizdə sağlamadan glutensiz tutsun mu? Xeyr, tutmasın. Ondan öncə bunu demək istəyərdim ki, ketogenik diyet, yəni fikirləşin, sadəcə bu bir nöqtəyə mən nəzər yetirdim. Ketogenik diyet başqa həqiqətən çox faydalı yönləri var, ancaq ki, epilepsi xəstələrinə siz nəzər yetirsiniz, görərsiniz ki, dediyim kimi, düzgün qidalananlarda, onlarda yağlama daha yüksəkdir, xolesterin daha yüksəkdir. Səbəb nədir? Çünki istəsək də, istəməsək də onlarda yağ oranı yüksəldəcəyir. Çünki ketoda karbohidrat vermir, amma əvəzində qızarmış ət, istədiyiniz qədər yağ yiyin sonsuz dərəcədə. Bəli, əslində bu da yanlışdır, elə bir şey də yoxdur. Məsələn, dünya üzərində hər kəsin işlətdiyi bir dənə proqram var və ora sadəcə nütrişlə dietetik, beslənmə və dietetik diplomu olanlar girə bilər. Ora qeydiyyatdan keçirik biz. Orada, məsələn, biz bir-birimizdə keto dietlər paylaşırıq. Bunlar sizin dediyiniz kimi. Deyək ki, həkim deyir ki, siz ketogenik bəslənəcəksiniz. Amma bu çox çətindir, həqiqətən çox çətindir. Və bu xəstələr bizlər kimi sırf arıqlamaq, kilo vermək üçün deyil də, öz həyat fəaliyyətlərini normal davam elətdir bilmək üçün bu dieti aldıqları üçün. Biz onlara fərqli-fərqli dietlər verməliyik. Məsələn, xəstə gəldikdə ona fərqli-fərqli diyet növləri verdiyimizdə daha çox o həyata tutunur, daha çox bu dieti sevər eləyir və daha çox biz faydasını görür. Aha. Buna görə deyərdim ki, hər bir diyet əslində özəldir, amma lazım yerdə işlədildikdə. Yəni, ketojenik dieti normal bir insan, arıqlamaq istəyən insan işlətməli deyil. Aha. Sonra glutensiz dietlərdə, gluten
free, laktoz free çox məşhurdur bu aralarda. Əslində, hətta Avropada gluten free, laktoz free restoranlar var. Bəli, yəni, bəli. Bunlar, məsələn, bizdə də Azərbaycanda o şəkildə şirniyyat satan və s. mağazinlər var. Əslində, bunlar həmin xəstələr üçün çox rahatçılıqdır, amma mən diqqət edirəm ki, bir çox sağlam insan da ona qarşı maraq göstərir. Çox pis ki, artıq o marketing olub. Artıq hər, necə desək, arıqlayıram deyən glütensiz qidalanmağa keçir. Mən, məsələn, diyet yazıram, amma xəstələr deyir ki, yox, mənə şeydə, glüten yazmayın, deyirəm, nəyə görə intoleransınız var, yəni ki... Yəni, götürməməzdiyiniz adı elim, alergiyanız var. Mən də pis oluram, deyən deyirəm ki, aha, mən nəyə görə yazmışam, heç siz mən deməmişsiniz, deyir, yox, doktor, prosto mən beləsən qidalanmışam, belə də mənə xoşdur. Deyirəm ki, ancaq belə bir bunun yan etkisi var. Siz glütensiz qidalanmaq əslində, biz bunu, necə də, bu özəl diyetlərdən də həqiqətən, bu insanlar bunu istəmədən edir, ancaq biz onu istəyirik, özümüzə edirik. Bu, və bilmirik ki, 2 həftə, yəni minimum 2 həftə deyək ki, işlədirlər. Hı-hı. Mən fikir verirəm, neçə aylarla bu diyetlərdə gedənlər var. Siz 2 həftə glütensiz qidalandıqda, sonradan diyet bitdi, başlayırsınız glütenlə qidalanmağa. Xəstədə başlayır ishal durumu, köplü, qusma, Hı-hı. halsızlıq, bəzi xəstələrdə olur özündən getmələr. Aha. Bunların hamısının səbəbi artıq intolerans yaranır. Çünki bədən alışqın olmadı ikinci buna. İkincili ucu bəli, sekonder dediyimiz ikinci gluten intoleransı. Laktoz intoleransı da onun kimi. Siz deyirsiniz, dünyada çoxdur. Məsələn, araşdırmaların çoxunda İngiltərədə laktoz intoleransı üzərində araşdırma çox fazladır. Nəyə görə? Çünki hər 100 insanda bir dənəsində laktoz intoleransı var. Bizdə Azərbaycanda statistik olaraq göstərici o dərəcədə yüksək bəli. Deyil. Və bunlar da primərdir, yəni doğuşdan gələn bir laktoz intoleransı. Bunlar yeni doğulan körpə ana südünü qəbul edir, sonrasına baxırıq ki, köpmə, ishal durumu çox yüksəkdir, çox qaz problemi var uşağın, sonradan laktozsuz özəl mamalara, aha, yəni yeməklərə, yeməkləri keçdiyimizdə, uşaq yeməklərinə keçdiyimizdə baxırıq ki, həqiqətən dəyişikliklər var. Ancaq ki, bu laktoz intoleransının səbəbi nədir? Laktoz enziminin əksikliyidir. Bu anadan gəlməlidir. Bəs bu anadan gəlməlidir. Yaşca, məsələn, mən yaşda birdən-birə laktozdan imtina edirəm. Siz bir il ərzində heç süd içməsəz, eyni zamanda qatıq işlədirsiniz, ancaq heç süd içmirsiniz, Hı-hı. bir müddət sonra siz süd içəni baxacaqsınız ki, sizdə ishal durumu yarandı, köplü oldu, qarnım şişdi. Çünki laktoz enzimi elədir ki, onu biz əgər salqlandırmasaq, necə desə, idmançı idman eləməsə birdən-birə o bədəni yox olduğu kimi, Hı-hı. bizim enzimlərimiz də onun kimidir. Siz laktozu o qədər işlətməyirsiniz ki, artıq bədən yadırğıyır, deyir ki, bu laktoz gəlir, bu nədir? Hə, mənə lazım deyilsə, bunu bu fermentə lazım. Bəli, intolerans yaradır, deyir ki, bu lazım deyil mənə. Bədən başlayır onunla savaşmağa. Hı-hı. Buradan bir əskiklik yaranır və çox heyif ki, günümüzdə bu çox var. Mənim də çox xəstəmdə olur. Bu çox dərddədir. Bəli, çox pasiyentdə bu dəqiqə problemlər vegan, var. Dediyimiz vegetarian diyetlər ki, heç ət yemirik və s. Bəli. Vegan və vegetarian arasında fərqlər var, bunu bilirsiniz. Vegetarian səhvləmirəmsə, yumurta və s. yeyir, amma bəli. Veganlar heç veganlar bir heyvandan gələn heç nə yemirlər. Heyvansal qidanı qəbul eləmir. İlk olaraq, vegan tipi qidalanma bir həyat seçimidir və bunu həqiqətən istəyərək seçən bəzi səbəbləri olan insanlar var. Ürəyə, məsələn, çox zəifdir, deyir ki, mən qəbul eləmirəm ki, bir heyvana Hı-hı. zərər gəlsin. Bunları həqiqətən çox anlayırıq. Ancaq ki, vegan tipi bəslənmə heç kəsdə məsləhət görə biləcəyi bir qidalanma şəkli deyil. Hı-hı. Ancaq çox heyif ki, biz baxırıq, diyetlər yazılır vegan tipi. Məsələn, bir neçə diyetlər mənim rastıma çıxıb, səhərdən axşama kimi sadəcə tərəvəzlər, yəni o tərəvəzi bu tərəvəzdən qatırlar, onu bunu eləyirlər. Deyirəm, yaxşı, bəs ət yoxdur, yumurta yoxdur. Bu xəstəyə deyirəm ki, siz özünüz düzgün qidalandığınızı zənn edirdiniz bundan öncə. Deyir ki, yox, mən artıq dayana bilmədim zaten, amma çox kilo verdim. Ancaq belə bir düşünmək lazımdır ki, kilo verdiniz, siz kilonu hardan verdiniz? Əsas olan odur ki, normal bir insan bir həftədə maksimal, əgər bayaq Səbinə xanımın dediyi kimi aralıqlar var, bədən kütlə indeksi, bunu da evdə necə siz özünüz hesablaya bilərsiniz? Kilonuz böl boyunuzun... Məsələn, deyək ki, boyunuz 1.60-dır, bəli, kvadrat metri. Oradan siz bu aralıqlar, Səbinə xanımın dediyi aralıqlardan baxacaqsınız. Deyək ki, bu insanda 35-in üstündədir, onda həqiqətən ilk ayda bu reklamlar eləyirlər, bir ayda 10 kilo getdi. Yəni, bu marafonlar olur Instagramda ki, 45 idim, düşmüşəm 35-ə. Əslində, Reyhan xanımda yəni, sözünə qüvvət təsdiqləyərək ki, əslində çox sürətli çəkib vermək heç də doğru bir şey deyil. Yəni, artıq çəkib verdiyimiz halda bədənimizin bir metabolizmin sürəti də zəifləyir və bədən artıq alacağı qidanı pi formasına depoluyor. Yəni, bədən düşünür ki, bundan daha pis bir vəziyyətlər ola bilər, daha sərt bir pəhrə saxlaya bilər və artıq xırda bir qəbul edəcəyi qidanı belə P
formasına depolanmağa başlayır. O doğru bir şey deyil. İndi Reyhan hanım da danışacaq, yəni bir məlumat verəcək ki, həftəyə 1 kilo, aya maksimum 4-5 kilo çəki vermək, bu daha doğrudur. Sürətli çəki verir isə onu əlbəttə yenidən geriyə almamız baş verir. Bəli. Və yenə də dediyim kimi, Reyhan xanımın sözünə qüvvət, çəkini biz hardan veririk? Əzələ kütləmimiz mi gedir, pi toxumamız mı gedir? Bura çox önəmlidir. Çəkini verin, doğru, sağlam çəki verir isə daha çox pi toxumamızdan getməyə başlayır. Düzdür, ən çətin parçalanacaq bir toxuma pi toxumasıdır. Onun da parçalanması daha çətindir. Ancaq doğru dürüst gün bir qidalanmarıqsa, yəni öz başımıza mütəxəssis müraciət etmədən buna edər isə əlbəttə belə bir hadisələrlə rastlaşırıq. Və hətta Reyhan xanım da bildirər ki, xəstələrə biz məlumat verəndə deyirik ki, sağlam qidalanırsınız, bəlli bir özünüzə məhdudiyyət verirsinizsə, həftənin bir günü bir az özünüzə relakslıq verin. Niyə? Çünki artıq metabolizm sürətin zəiflətdikcə, yəni artıq buna alışır və onda xəstələr çəki vermirlər. Bir növ bir gün özlərinə relaks verdikcə, sanki bir metabolizmə bir sürət qatırıq biz buna. Yəni bir növ oyanıqlıq veririk bizim toxumalarımıza ki, yəni biz bu tipdə yaşamırıq, bu cür dəyişik bir vəziyyətimiz də ola bilər. Onda metabolizm yenidən sürət almağa başlayır. Yəni bütün günü dietdə deyiləm, arada bəli, biz nəsə arada, bəli. Qata bilərəm. Həftənin bir günü, yəni alacağımız kilo kalorini çox cüzi bir miqdarda artırıb metabolizmimizə sürət qatırıq. Yadına salırıq ki, biz bəli. Belə də qidalana bilirik. Belə bir sual verim onda Reyhan xanım, Səbinə xanımın xəstəlikləri və mənim xəstəliklərim belədir ki, bu xəstəlikdir. Biz bunu müalicə eləməsək sözsüz ki, bunun fəsadları var. Yaxşı, bəs dietaları düzgün tutmuruqsa, bunun fəsadları ola bilərmi? Ya olacaqsa nə şəkildə olur? Yəni biraz bundan bizə məlumat verin. Bayaq da danışdığım kimi, məsələn, ketojenik dieti uzun müddət etdiyinizdə xolesterin yüksəlir, qan damarları tıxanır və bununla ürək damar artıq sizi biz ürək damar bölümünə yönləndiririk. Yəni, ketojenik dedim. Bəli, kardioloq sizdən məşğul olur. Çünki çox heyif ki, bunu yazan insanlar da əslində məncə birinci düşünməlidir ki, bu bir sağ insanla, insan həyatı ilə siz uğraşırsınız. İnsan həyatını əlinizə alırsınız. Sizə əmanət edilən bir həyat var. Dietə çox dırnaq arası baxılanlar var. Çünki məsələn deyirlər ki, bayaq doktorun dediyi kimi, bir ayda maksimal 4 kilo verə bilərsiniz. Əgər dediyim kimi, çox obezdirsə bir insan, onlarda daha çox yağ və daha çox su tutma olduğu üçün ödəm deyirik ona. Ödəm olduğu üçün... Şişkinlik. Bəli, şişkinlik olduğu üçün o biraz bir müddət sağlam qidalandıqda getdiyi üçün təxmini ən maksimal 7 kilo verə bilər. Ancaq siz birinci ay. Məsələn, amma dietdən mən deyirəm sağlam qidalanma. Bəzən bizdə də diet normal deyək ki, qidalanma ilə gedirik, normal diet yazmışıq. Ancaq xəstədə birinci, ikinci ay normal kilolar getdi, üçüncü ay dayanma olur. Metabolizma yavaşlayır. Bu zaman biz ona şok veririk. Yəni, şok dieti dediyimiz çox aşağı kalorili deyil. Məsələn, normal dietimizdə karbohidrat, protein və yağ oranları, faizləri düzgün olmalıdır. Bu, bütün xəstəliklərə görə dəyişir. Məsələn, sağlam bir insanda, yəni heç bir insulin dirənci olmayan, heç bir şəkər xəstəliyi olmayan bir şeydə, insanda mən onu verərəm ki, %50 ilə 55 arası karbohidrat olsun. Ancaq bu insanda bir hələ gestasyonal diabetisi, yəni hamiləlik vaxtı diabetisə, bu onda təxmini %40-lara qədər aşağı indiririk, %45-lərə. Eyni zamanda diabet xəstələrindədir. Deyək ki, biz sizə normal hər şey aralığında vermişik, üçüncü aydaq və dayanır. Əslində, mən bu zamanda deyərdim ki, çox bir dəyişikliyi olmasın, amma pasiyentlər bəzən səbirsizlənir və bıraxmaq istəyirlər. Nəticə görmürlər. Bəli. Bu zaman biz belə edirik ki, bir balaca proteini yüksəldirik. Dediyimiz kimi, bədən alışqın olmadığı üçün buna reaksiya göstərir. Ancaq biz bunu glutensiz dieta versək, sonrasında düzəldə bilməyəcəyimiz yanlışlar olacaq. Sadəcə proteini biraz yüksəldiyimizdə bədən daha çox yağ yandırmağa başlayır. Çünki əzələsi yüksək olan insanlarda yağ yandırma yüksəkdir. Məsələn, qadınların yağ yüzdəsi daha yüksəkdir kişilərə görə. Çünki bilirsiniz ki, bu yumurtalanmayı da dəstəkləyir. Əgər siz çox uzun müddət şok dietlər versəz, çox aşağı kalorili dietlər versəz, qadınlarda yumurtalanma dayanır. Eyni zamanda kişilərdə də. Bunlardan başqa şok dietlərin belə nəticələri var ki, östrojen və testosteron səviyyələri aşağı düşür. Onu demək istəyirəm ki, yəni yaş faktoru varmı məsələn dietlərdə? Tutalım, daha yaşlı insanlar şikayət edir ki, onlar daha az arıqlayırlar, amma cavanlar o dieti tutaraqdan daha çox çəki verirlər. Yəni, effekt onları məyus eləyir daha yaşlı olduqda. Buna, məsəl üçün, necə? Metabolizma yaşımız var.
bədənimizin öz orqanizma yaşımız var. Yəni müəyyən hormonlarımız Səbinə xanım da təsdiqlər ki, azalır onlar. Bəli, bəli, yaşdan sonra metabolizm sürətini zəifləşməyə başlayır. Bu normal haldır. Həm də burada bizim cinsi hormonlarımız da çox təsir eləyir. Yəni metabolizmimizə təsiri yaş artdıqca cinsi hormonların da miqdarı azalır ki, bu normal bir vəziyyətdir. Bu da bizim metabolizmimizə təsir edə bilər. Hətta bu yaxınlarda belə bir şey oxudum ki, müəyyən yaşdan sonra menopauzaya girən, yəni aybaşı görməyən qadınların çox arıq olmağı da normal bir şey deyil. Çünki qarın pi təbəqəsində olan, qarın pi təbəqəsi onlarda estrogenin ifrazına səbəb olur ki, bu da onlarda onkoloji risk, qadın cinsiyyət orqanlarının onkoloji riskini azaldır. Yəni mən belə bir məqalə ilə rastlaşmışdım, bilmirəm bu nə dərəcədə, yəni siz təsdiqləyərsiniz. Amma yəni başqa daha ağır nə görürsüz məsəl üçün diyet tutanda? Yəni nə dərəcədə ziyan verə bilər xəstə özünə? Ən son mərhələ. Ən çox xəstələr müraciət edirlər ki, doktor saçlarım tökülür. Ən birinci xəstə çünki bəli, doğru dürüst tutulmayan bir diyeta əlbəttə bizim elementlərimizin yəni azalmasına səbəb olur. Vitamin depolarımız artıq bu azalmağa başlayır. Bizə müraciət edirlər ki, doktor bəlkə tiroid patologiyalarım var, saçlarım tökülür. Artıq araşdıranda yəni məlum olur ki, xəstə doğru dürüst olmayan bir pəhri saxlayır və xəstənin bütün elementləri, dəmir, bionki, bütün vitaminləri artıq yəni boşa azalıb. Yəni, bunun diyet, fonunda diyet verəndə belə geri qayıdıb o şeyləri yoxlamalıdır. Yəni beləmi düşünürük? Məsələn normal əgər mütəxəssis dietoloqdursa, dietoloqların özündə belə bizdə məsələn hesablamalar olur, hesablama birimləri deyək. Mikro və makro elementləri biz hamısını Dünya Sağlıq Örgütünün belirlədiyi gündəlik dozunu hesablayırsınız. Bəli, gündəlik dozunu hamısı yazılır. Yeməkdə ona uyğun verirsiniz. Bəli, bəli. Çünki biz bunları etmədiyimizdə doktorun dediyi kimi vitamin əskikləri, mineral əskikləri olur. Məsələn, dieti sadəcə kilolar və ya arıqlar kilo almaq üçün işlətmir. Özəl dietlər var, xəstəliklərdə ən çox dietdə mənim daha çox ilgiləndiyim. Məsələn, tüp böbək tədavisində, Türkiyədə mən staj etdiyim zamanda tüp böbək tədavisində gələn xəstələrimiz var idi. Onlara ginekoloq deyir ki, sən kilo verməlisən. Xəstə gedir, öz başına kilo verib gəlir və bu yenə də ovulyasiyon olmur, yumurtalanma olur. Bunun ən başlıca səbəbi nədir? Çünki bu xəstələr yetərsiz yağdan bəsləndi, yetərsiz vitamin və mineral aldığı üçün bədən östrojen səviyyələri də aşağı düşdü, yumurtalanma da olmadı. Onlar bizə yönləndirirlər. Hətta mənim orada hocalarım da hirslənirdi. Məsələn, deyək ki, biz ona belli bir kalori vermişik. Demişik ki, siz bir ayda 3 kilo arıqlaya bilərsiniz bununla. Yavaş-yavaş gedir. Çünki birdən-birə biz o kilonu itirtə bilmərik. Çünki bu xəstədə həssasdır. Mineral vitaminlərini dəngədə tutmalıyıq. Xəstə gəlirdi 5 kilo arıqlamışam. Nəyə görə çörək yemirdim? Elə çörək yemirdim dedim, bu yadıma düşdü. Yəni çörək yeməmək, bu bəzi dietlər var, məşhur dietlər. Birində bəzən mən onu eləyirəm. Ad çəkmək istəmirəm, amma Türkiyədəki professor bir xanım var, onun dietləri. Bunu məsələn biz dərslərimizdə də həmişə hocalarımın ən yaralı yeri idi. Çünki bu gerçək deyil, həqiqətən. Çünki belə deyək, siz çörək yemədikdə yenə də doymaq üçün biraz daha yeməkdən fazla qoyursunuz. Düzdür. Yeməkdən çox qoyanda, amma fikirləşmək lazımdır ki, yemək içində daha çox yağ var. Çörəyin içində isə karbohidrat var. Dediyim aralıqlarda 45-55% faiz günlük aldığımız kalorinin karbohidrat olduqda sizin metabolizma çox gözəl işləyir. Eyni zamanda yağ və proteini də sizə uyğun tutduğumuzda. Əgər siz yağ oranınızı yüksəltsəz, yağ faizini yüksəlir, protein də və karbohidrat da aşağı düşdüyü üçün metabolizm yavaşlamağa başlayır. Hə, ikincili tükənməyimiz olur. Bəli, doktorun dediyi kimi, yağ alır, bədən deyir ki, yağı genel olaraq biz depolamaq olaraq qəbul edir bədənimiz. Deyir ki, bunu depolamaq lazımdır. Demək, mənə acılıq gözləyir. Bundan ona görə orqanizmamız belədir. Amma çörək dediyimizdə də bu normal ağ çörəklər deyil, ağ undan olan çörəklər deyil. Lifli qidalar lazımdır bizə. Yəni çovdar, çovdar, kəpəkli çörək, qara buğday çörəkləri, tam buğday dənəli çörək. Çox heyif ki, əslində bizdə hər marketdə bunu tapa bilmirik. Bu dəqiqə mən ümid edirəm ki, yaxın gələcəkdə bunlar da düzələr. Çünki mən məsələn yazıram, deyirəm ki, tam buğday dənəli çörək deyilər. Yoxdur. Deyirəm, falan yerdə görmüşdüm, istəyirsiniz bir ora baxın. Və ya deyirlər ki, qara un Azərbaycanda yoxdur, bilməm nə dərəcədə, bəzən görürsünüz ki, deyir ki, ora kofi qatırlar. Deyirəm, o da mı olurdu, orada mı? Bəli, mən də belə düşünürəm. Məsələn, mən deyirəm ki, hamiləlik zamanı
ya da siz de beni destekleyersiniz. Ben derim ki, hayattan alınma sütler olmasın. Çünkü deyirler ki, daha organikdir. Ama siz bilmirsiniz ki, bu sütün size geldiği zamanda ne kadar vaxt geçti ve bu süt öz vitamin mineralı ne kadar zirdi. En asası o heyvanın hansı peyvetlerinde olmuştu bu heyvan. Yani bu hakikaten bir bakteri daşıyır veya daşımır. En azından Pestisitler bruselioz, var, Azərbaycan bəli. Rayonlarında bruselioz bir zamanlar dəhşəti dərəcədə çox yayılmışdı. Mən məsələn, məsələt görürəm ki, qablaşdırılma sütlərdə istifadə edin. Bu zaman deyirlər, onlar hamısı deyirlər, işte quru sütlərdə. Deyirlər ki, antibiotik qatılıb və s. saxlanmaq üçün. Yəni, mən də o sözləri çox eşidirəm. Valla siz bugün geldiniz, beni çok sevindirdiniz. Her ikisiniz çok maraqlı danışdınız. Ben sizin her ikisinizin minnettarım. Səbinə xanımla biz artık 10 ildir dostluq edirik ve illerde xəstə bölürük. Səbinə xanımın profesyonallığına sözüm yok. Ama burada Reyhan xanıma biraz dəstək olmaq istəyirəm. Reyhan xanım bizim yeni məzunumuzdur. Ankara, Türkiye Cumhuriyeti Ankara Universitetinin məzunudur. Sizə gələcək işlərinizdə çox uğurlar arzulayıram. İnşallah ki, xəstələrin düzgün diyet tutmağında siz onlara çox gözəl məsləhətlər verərsiniz və düzgün yol göstərərsiniz. Hər ikinizə uğurlar arzulayıram, can sağlığı arzulayıram. Çox təşəkkürlər. Təşəkkür edirəm ki, gəldiniz. Mən çox şad oldum. İnanıram ki, izləyicilərimiz də bugünkü verişimizdən çox razı qaldılar. Yeni görüşlərinizə görə. Sağ olun. Dəyərli həkimlərimiz, dəyərli medikal media izləyiciləri, əgər siz də qalxana bənzər vəzin xəstəliklərinə müasir yanaşma, diagnostika və müasir müalicə üsullarını dinləmək istəyirsinizsə və diskusiyamızda aktiv iştirak etmək istəyirsinizsə, mütləq və mütləq webinarımıza qatılın. Webinarımızın qonağı dünyaca məşhur endokrin cərrah, Türkiyənin EG Universitetinin professoru Dr. Özər Makayla bərabər keçirəcək.